Aran rayonlarında isə bir balaca dikkatsizlik heyvanlar arasında xəstəliyin baş alıb getməsinə gətirib çıxarıb. Qarşısını almaq mümkün olmadığından həyəcan artır, hələ ətin ucuzlaşdığını görən alıcıların da inamsızlığı artır. Bölgə müxbirimiz Ramil İbrahimov məsələni araşdırıb süjet izləyək. Aran rayonlarında iri buynuzlu mallar arasında təqribən 2 ay əvvəl özünü biruzə verən xəstəlik davam etməkdədir. Afrika mənşəli nodülyar dermatit virusu adlandırılan xəstəliyin əsas əlamətlərindən biri heyvanın dərisində şişlərin əmələ gəlməsidir. İri maldarlıq rayonlarından olan Bərdədə xəstəlik əsasən külqırağı kəndlərdə müşahidə olunur. Xəstəliyin geniş yayıldığı kəndlərdən biri də Bərdənin Nazırlı kəndidir. İri belə heyvan ötürülür ki, gələndən sonra baxırıq ki, axsıyır. Bu bekaf, heyvanı sat bilir bekafladıq, ağzından da su axır. Gəlir baxırsan qızdırması var, ya ayağı şişir. Günü günündən bəlkə də bir aya, iki aya heyvan təmiz əldən düşür. Ondan sonra hara diriləsidir ki o. Fermerlər deyir ki, rayon baytarlıq idarəsinin əməkdaşları tərəfindən dezinfeksiya işləri aparılıb. Ancaq heyvan sahiblərinə baytarlar tərəfindən xəstəliyin birbaşa müalicəsinin olmadığı deyilir. Daxili orqana verən heyvanların sağlama ehtimalı yoxdur. Nə su içir, nə ot yeyir. Rayondan bir dəfə gəlmişdilər. Onların dediyi odur ki, bunun vaksini yoxdur vəbsi. Azərbaycan üzrə. İri buynuzlu heyvanlar arasında yayılmış xəstəlik alıcılarda da inamsızlıq yaradıb. Bu da mal qaranın qiymətinin ucuzlaşmasına səbəb olub. Belə ki, bazarda 2 ay öncə 800 manata satılan iri buynuzlu heyvanın qiyməti hazırda 700 manata qədər düşüb. Yerli baytarlıq idarəsindən bildirdilər ki, xəstəlik rayonun kəndlərinin 20%-ində qeydə alınıb. Virus əsasən gənə, ağcaqanat və digər qansoran həşəratlar vasitəsilə yayılır. Bərdə rayon baytarlıq idarəsindən də təsdiq etdilər ki, hazırda xəstəliyin birbaşa müalicəsi yoxdur. Buna baxmayaraq baytarlar tərəfindən köməkçi müalicələr aparılır ki, bu da virusun geniş əraziyə yayılmasının qarşısını alır. İdarədən onu da bildirdilər ki, nodülyar dermatit virusuna yoluxan iri buynuzlu heyvanlarda tələf olma halları o zaman qeydə alınır ki, bu virusla yoluxan heyvanda paralel olaraq başqa xəstəlik də mövcud olur. Bərdə baytarlıq idarəsinin rəisi Yavər Mirzəyevin sözlərinə görə Qurban bayramı ərəfəsində xəstəliklə əlaqədar bazarlara aparılan iri buynuzlu heyvanlara ciddi nəzarət olunur. Qurban bayramı ərəfəsində biz gücləndirilmiş iş rejimi ilə işləyəcəyik. Həkimlərimiz bazara nəzarət edəcək. Ora xəstə və şübhəli heyvanlar buraxılmayacaq. O cümlədən rayonun bəzi xəstəlik qeydə alınan kəndlərindən heyvanların çıxışı üçün qadağa qoyulacaq. Baytarlar deyir ki, xəstəliyin insana keçmə təhlükəsi olmasa da virusa yoluxan heyvanın ətinin yeyilməsi məsləhət deyil. Dövlət baytarlıq xidmətindən əldə etdiyimiz məlumata görə, nodülyar dermatit virusu Respublikanın 24 rayonunda 2500-ə qədər iri buynuzlu malqarada aşkarlanıb. Hazırda 245 baş iri buynuzlu malqaranın müalicəsi davam etdirilir. Xəstəliyin yayıldığı dövrdən bugünə qədər isə 30 baş iri buynuzlu malqara tələf olub.